Hər vaxtınız xeyir, dəyərli vətənlər, dəyərli Fas TV, Mübariz TV, Mağara TV, Fərq Eləməz, İnqilab, Azad Söz, bütün sosial şəbəkələr, izləyiciləri bugün yenə biz aksiyamıza başlamışıq. Eşad Məmmədoğlu. Bax, gördüyünüz gibi diktator ailə hal-hazırda qurulubdur. Askoların üzərindədir, layın olduğu yerlədir. Hər həftə söz verdiyimiz kimi Əliyevlər, Paşayevlər, bax, belə askonun üstündə gəzəcək. Bəzəy verəcəklər. Mən buyurun keçin bir otanlara. Keçməmişdən qabaq bir dəqiqə üzr istəyirəm. Bir də keçməmişdən qabaq. Bunları tanıtmağa yəqin ki, ehtiyac yoxdur. İlham Əliyev, Mehriban Əliyeva və Arif Paşayev. Hansı ki ölkənin rəhbəri, ölkənin birinci xanımı və həmən o xanımın dədəsi. Bunlar Azərbaycan xalqını hansı vəziyyətdə salıblarsa, biz də bunları lazım olan yerlərə salırıq. Eşad bəy, zəhmət olmasa göstər bizə VIP otaqlardan. Buyurun, keçin bana bakalım. Bəh, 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 can deyil, can. Bəh, bəh, sus onası. İcra başçıları, nazirlər ki, başının üstündən vurulur. Bəh, bəh, İlhamın mehriman şəkildi. Tristan Fələl burada bizim qonaq otağımızdır. Gördüyünüz kimi. Bəh. Bəh, yaxından götürün. Yaxından götürün. Bir də şəlaləm basıram. Şəlaləm da basırıq. Oy, şəlaləm mənim. Buyurun, keçin mənim. İkinci bir kabinəyə. Buyurun, Süleyman bəy, keçək ikinci bir kabinəyə. Keçək möhtəşəm kabinələrdən birinə. Bəli, bəli, yəni gördüyünüz kimi bütün kabinələrdən bəzək vurmuşuq. Baxın, baxın, baxın. Bunları bundan o tərəfə aşağılamaq, alçaltmaq, heç başqa yəni nətər olur. Hala İlham Əliyev, bu da sağa. Bu da sağa. Canlı yayımda gördünüz ki, digər bir kabinələrimizdən deməli, çıxdılar və bunların başına... Hətta İşad bəy, biz burada efirdə olduğumuz müddətdə, yəni videonu çəkdiyimiz müddətdə bir neçə insanlar gəlib orada pipi-mipi eləyiblər. Hamısını çəkmişik, hamısını efirə veririk, verəcəyik. Beləliklə, bu diktatur ailəsi və budur bir nəfər daha gəldi və bunlar Azərbaycan xalqının bunlar, korrupsiyoner, diktatorlar, Azərbaycan xalqını məhv ediblər, sokar, hansı ki bildiyimiz sokar. Gəlib, neynir, dövlətdən, xalqdan, millətdən maliyyəni uğruyur və başlayır Azərbaycan xalqına qarşı şərəfsizlik, vicdansızlıq eləməyə. Biz isə haqqımızı xalq olaraq və özümüz olaraq, Eşad Məmmədov, Süleyman Süleymanlı olaraq alana qədər, son kapliyə qədər davam elətdirəcək. Hər həftə, sağ olun, paylaşın bir dəfə. Hələlik.